Deməli, imtihan iştirakçısı mobil telefonu ayaqqabısının altında gizlətdi. Görün, ha. Ötən gün 1 və 4-cü ixtisas qrupları üzrə keçirilən qəbul imtihanında bir iştirakçı öz mobil telefonunu ayaqqabısının altında gizlətməyə cəhd edib. Biz o görüntüləri də görürük. Videodan da aydın olur ki, imtihan iştirakçısı mobil telefonun çox səliqəli şəkildə ayaqqabısının altında gizlədib. Buna baxmayaraq, imtihan zalına daxil olarkən aparılan yoxlama zamanı onun bu fəndi işə yaramayacaq.